Prestijliga. Son görüşümü də qeyd etmək olar artıq. Bu görüşdə çempionluq bəlli olacaq. Zərbə. Pardi komandasından gəlmişdi. Birinci son görüşdə Kobra komandası ilə Pardi komandası qarşı qarşıya gəlib. Və bu qarşılaşma artıq çempionluq bəlli edəcək. Hər iki komanda start heyətinə nəzər yetirsək. Kobra komandasında qapıda Rahim, ondan ön üstədə Fərid. Rıfət, Mübariz, Real. Daha çox hücumda oynayacaq oyuncusu Vüsal. Kapitanlıq sarğısı bugün Rıfətdədir. Kobra komandasında. Digər tərəfdə Pardi Bakun komandasında Kapıda Nicat, ondan ön üstədə Anar, Murad, Əsgər, Rəvan. Daha çox hücumda oynayacaq oyuncusu Nazim. Hər iki komandaya uğurlar arz edək. Oyun çox sürətli başlayıb. Zərbə Əsgərdən. Son anda səhv etmirəmsə Rəhimin bir müdaxiləsi var idi. Üçüncüsü Zərbə qapı qarşısına ötürmə. Bloklayan oyuncu Fərid oldu. Zərbə qapıya. Alınmadı. Yaxşı uzaqlaşdırdılar. Hələ ki. Qapıya. Real zərbələr. Pardi Bakı komandasından izləyirik. Əsgər. Mübarizdən bir pressing var. Gel, gel. Anar. Sinan Əşkı Murat. Vüsal. Mübarizə doğru Nicat. Stivə topu götürdü. Əsgər. Anarla oynadı. Oyun həqiqətən də çox sürətli başlayıb. Gərgin. Maraqlı oyun izləyəcək. Bunu artıq indidən bilmək olur. Fərid. Anar topu aldı onunla. Ötürmə. İskara doğru, Nazim, Zərbə, Rəhim. İnamlı oynadı qapısında Rəhim. Keçid vermədi rəqiblərinə. Burası qobulduq var idi. Kobra komandasının oyuncularına. Şu. Hətta Kobra komandası topu oyuna daxil edəcək. Vüsal. Mübarizli oynadı. Zərbə mövqeyi axtardı. Alamadı Vüsal. Son zərbə dəqiqə alamadı. Son toxunur. İstədiyi kimi. Alamadı Rüfətdən. Anar uzun oynadı. Fərid qarşıladı. Rüfət qapına düşünə bilər. Anar. Zərbənin qarşısını kəsən oyuncusu oldu. Rüfət mübarizli oynadı. Zərbə. Zərbə mövqeyi tapdı ama zərbəsi qeyri-dəyə qalanda Nazim. Top yenidən Pardi komandasında qaldı. Top itkisi Anar. Daxilə Muradda Vüsal. İstədiyi kimi zərbə indirə bilmədi. Hələ ki qolsuz bərabərlik davam edir oyunda. Qeyd etdiyim kimi artıq bu hər şeyin taleyini həll edə biləcək oyunda. Pardi komandası ilə Pardi Baku komandası ilə Kobra komandası qarşı qarşıya gəlir bugün. Hakikaten Pardi Baku komandası İnanın özlərinin ayrı olan hissəsində. Topu oyuna daxil etdi Nazim. Fərid təqib edirdi onu Nazim. Kesib bir rəqibini. Açıdan bir müdaxilə var idi. Hakim əlini də cibinə atır. Oyundakı ilk sarı vərəqə. Kobra komandasının qapısı Rəhimə göstərilir. Nazimin artıq onun keçini görüb. Son anda bir müdaxilə.
Nazim yerdə qalmış. Cərmə zərbəsi olacaq təhlükəli bir nöqtədən. Erkən gələn faul. Sarı vərəqə. Rahim. 3 nəfərdən ibarət. Canlı səddini qurub artıq. Qapı qarşısında. Topun arxasında əsgər var. Nazim. İlk ötürmə ilə başlayacaqlar. Əsgər. Tam istədiklər ki, ötürmə alınmamadı. Top hələ də onlardadır. Qapıda zərbə. Rahim. Sala doğru anar qarşıladı. Cahat. Əsgər. Revan yerdə qalmışdı. Murad Əsgər. Vətən presiq var idi arxaya. Öz komandasına. Söndü desək doğruları burada sötürmək yeri dəqiqdir. Fərid Baris. Rüfətli oynadı. Ərbən icat. Yanxar. Yan tərəfdən Kobra komandasının hücum cəhdi. Devam etdi amma. Top son olarak pardon bak komandasının kapısını icatda kalmıştı. Onlar kapısıyla oynadı. Murat. Son olarak mübarizə meydanı tərk edir. Mələki golsuz bərabərli meydanda hüküm sürür. Vay əsgər. Əsgər. Rəfanın hərəkətləncəyini düşünmüşdü alınmadı. Yollaşıları bir-birlərinə başa düşə bilmədilər. Real Vüsal. Ötürməsini verməyi bacardı. Zərbə. Vətən oyuncu. Murad oldu zərbəni. Üçüncü zərbə. Fərid buraxdı Vüsal. Alınmadı. Arda-arda zərbə şansları. Kobra komandasından bu dəqiqələrdə. Zümlarını kəsərlərini bir qədər artırıb Kobra komandası. Ləki rəqibindən daha çox təhlükəli olmağı bacarır. Amma ləki heç bir tərəf. Səhsiviyyə düşə bilməyib. Fərid. Nazim əsgərə doğru Rüfət araya girmişdi. Adın ötürməsi keçmədi Vüsal. Onlara keçsi zərbə mövqəyə axtarır. Zərbə alamadı. Daha bir şans. Kobra komandası üçün ama çərçivə düşmə mümkün olmadı. Nazim. Saldan yerində bir müdaxilə ama top yenidən parti komandasında qaldı. Qapıdan zərbə olacaq son olaraq. Rahim Real oynadı, ötürmə alınmadı Anar. Nasıl top Real'ın əlinə dəymişdi. Zərbə sötürmələ başladılar. Əsgər zərbəsi alınmadı. Zərbə qapıya Rəhim. Thank you.
Rahim. Əsgər. Atırma nazimə doğru. İşte Fərid var. İşte Fərid yerdə qaldı. Real. Rüfətli oynadı. Qapına düşünə bilər. Rəyim qarşıladı Əsgər. Anar. Nazimlə oynadı. Atırma Muradın önü istiqamətində. Son müdaxilə Fəriddən. Künsan zərb olmalıdır. Nazim. Anarlı oynadı. Refa. Söndü Əsgər. Nazim. Dostlar Real yerdə qaldı. Hardı bak komandası topu ile daxil edecek. Azim Murat. Real yerdə qaldı. Revan Köbu da oynamışdı. Nicat Azimlə oynadı. Yaxşı atdı rəqibindən baş üstü. Sonrası isə gəlmədi. Fərid. Anar qarşıladı. Xəttdən Pardi komandası topu oyuna daxil etdi Murad. Ara pası, Fərid oxudu pası sanki. Keçid vermədi rəqibinə. Olsuz bərabərliyi meydanda davam edir. Solun zərbəsi keçmədi. Murad. Türmə, Əsgər. Fərid. Muradlı oynadı. Əsgər. Nazimə doğru. Nazim zərbə Rəyim. İnamlı oynadı qapısında. Sən zərbə. Fərdi sarı vərəq elə cəzalandırır. İtirazlardan sonra hakim Fərdi sarı vərəq elə cəzalandırdı. Bu oyunda səhv etmirsə ikinci sarı vərəqdir. Bundan öncə ilk sarı vərəqə qapçı Rəyimə göstərilmişdi Kobra komandasında. Əsgər.
Vüsal. Zərbə qapıya Nizat. Ayaqları ilə uzaqlaşdırdı. Yaxada Kobra komandası topu ilə daxil edəcək. Rüfət Vüsalın toxunuşu alamadı. Əsgər. Şir əllədi. Sərimə zərbəsi olacaq top. Fədin əlinə dəymişdi. Salısa Durulov Nazim. Ötürməklə başladı amma komanda yollaşları anlaşa bilmədi burada. Fərid. Anar. Murad. Baris topu komandasına qazandırdı. Hücum şansı. Vüsal zərbə indirə bilər qapçı. İnamlı oynadı. Hələ ki, hər iki qapçı. Qapçının toxulma saxlama bacarır. Vüsal qapçı. O zərbəni də dəf etdi. Nazim. Alınmadı. Qapıdan zərbə. Rəhim. Turma Vüsala doğru. Meydanda saxlaya bilmədi. Anar uzun oynadı. Sər. Biraz ötürməsi yüksəkdən oldu. Rəhim. Vüsal anardan keçmədi. Vüsalda qaldı top təkrar olaraq. Oradan zərbə mövqə axtarırdı qapçı. Çox. İnamlı oynadı. Toxunuşla uzaqlaşdırdı Mübariz. Sağ qapçı. Əsgər alınmadı. Əsgər ötürməklə başladı. Alınmadı. Vüsal. Komandada yoldaşların irəli çıxmağını istədi Fərid. Topu meydanda saxlama bacarmadı. Murat Fərid. İskər. Turma Royal qarşıladı. Əsgər. Son müdaxilə Fəriddən baş zərbəsi ilə uzaqlaşdırmağı bacardı. Hakim bir neçəni bitirir. Bir neçə dəqiqəlik fasilə olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. Başlayır oyun qaldığı yerdən davam edir. Nəzərdə satıram. Qolsuz bərabərlik meydanda davam edir. Qeyd etdiyim kimi birincisə də görüş. Çempion. Çempionluğu bəlli edəcək görüşdür. Kobra komandası ilə Pardi Baku komandası arasında. Keçirilir. Hələ ki hesab 0-0-dır. Birincisə də maraqlı qarşılaşmadan gərgin. Stresli oyunu. Səsinə şahid olduq. Real qollu epizodlara hər iki komanda yaratmağı bacardı. Amma heç bir komanda çərçivə düşə bilmədi. Qapçılar hələ ki çox inamla soyuqqanlı oynamağa davam edirlər. Rötürmə əsgər. Toxunuş var idi. Afiyetçilərdən künsən zərbə olacaq. Kobra komandasının qapısı qarşısına. Anar.
ile oynadı. Murat. Rahim. Bariz Vüsal'a doğru. Ciğerindedir. Murat. Anarlı oynadı. Əsgər. Sərbət keçmədi. Hələ ki komandalar birincisi də. Olduqlar rəyyətlə də davam edirlər. Və qol. Murat. Qüvvətli zərbə. Heç kim bu zərbəni sanki gözləmirdi. Qapçının önü bağlı idi. Sonradan reaksiyası. Tərsiz oldu. Hesab çox gözəl qol açıldı. Gəlin qol təkrarını izləyək bir daha. Hesab 1-0 olur. Pardibakı komandası 1, Kobra komandası 0. İkinci sene başlarında gələn bir qol. Hesab 1-0'da zərbə və qol. Azim topu qapıdan keçirir. Qol təkrarını izləyək. Hesab 2-0 olar. Pardibakı komandası 2, Kobra komandası 0. Gələn 2 qolu birdən. Gol. Təbii ki, meydandan qalib tərəf kimi ayrılmağı bəs edir. Pardi komandasını. Birincisə də. Olsuz bərabərlik, ikincisə başlarında gələn 2 qol. Burada bu qoldan sonra dəyişiklik oldu Kobra komandasında. 2 dəyişiklik birdən olub. Fərid və Rüfətin yerinə Aramal və Akşi meydanda da İskər zərbə qapıya alınmadı. Devanın zərbəsi. Qapıdan zərbə olacaq Rəhim. Aramal oynadı. Uzun ötürmə. Biraz çox alandı sanki Vüsala doğru. Künsə zərbə olacaq. Buradan zərbəsi keçmədi. Mübariz. Anar. Ramal qarşıladı. Refa. Zərbə qapıya Ramal. Akşi. Ramal. Anar qarşıladı. Rəfan. Özündə saxlamağı bacardı. Zərbə mövqə axtarır. Zərbə Rəhim. Tabir Künsən zərbə olacaq. Kobra komandasında daha bir dəyişiklik olur. Hücum yükünü açsın, bəs edəcəm. Əsgərin itürməsi. Azimin arxasında qaldı. Bu
Mariz'in yerine Türkeli meydanda da Kobra komandosunda Refa zərbə alamadı. Kapıdan zərbə Rəhim. Ramal Əsgər Zərbə Direy mani oldu. Onun zərbəsi çox təhlükəli alınmışdı. Künsən zərbə olacaq. Yəni zərbəsi müdaxilə Vüsaldan. Anar. Ara pası Nazib. Əsgər Rəhim. Üçel Akşi. Əsgər qapı qarşısına Vüsal qarşıladı Akşi. Türkel son müdaxilə Muraddan. Alt başlayırıq. Türkelin başına zərbəsi. Toxunuş var idi. Nicatdan Könsən zərbə alacaq. Zərbə alınmadı. Vüsal. Zərbə mövqeyi axtarır. Kafetçilərdən top davamda isə qapçı uzaqlaşdırdı. Nazim Rəhim. İnamlı oynadı. Sual alamadı. Əsgərin ötürməsi yanlış alındı Akşin. Təkrar zərbə alınmadı. Çərçivəyə düşə bilmədi. Kobra komandası gələcək bir qol. Həvəsləndirə bilər Kobra komandasını. Şin qapçı. İnamlı oynadı Real. Sərbə qeyri dəqiqdə. Cadusun oynadı. Real. Aman pressing var idi. Top etkisi Əsgər. Nazim. Zərbə Rəhim. Son anda yerində bir müdaxilə. Ayaqlar ucu ilə uzaqlaşdırdı. Əsgər. Qapçı ilə oynadı. Anar. Basını verdi Murad. Rüfət. Uzun oynadı. Şin. Yerindədir. Murat, durmak geçmedi ana. Əsgər zərbə Nasimdən alınmadı. Buradan zərbə. Rəhim uzun oynadı. Türkel. Əsgər. Nazim. Çevirmək istədi qapıya doğru. Rəhim İnamlı oynamışdı qapısında. Burada Nazim büdrədi bir anlıq və
Top etkisi. Hakikaten Kobra komandası topu tez oyuna dahil etti. Partibakı komandasının 2-0 hesablı üstünlüğü devam edir. Kobra komandası karşısında. Əsgər. Top etkisi Nazim. Götürməsini verdi Əsgər. Təkrar Nazim alınmadı. Real. Kapsanı su ortaladı bu epizodda. Ama Trivela vuruşusu alınmadı. Bir dəqiqəli timeout. Timeoutu götürən tərəf. Kobra komandası olur. Ramal. Bir dəqiqəli timeout. Bitir oyun qaldığı yerdən davam edir. Son müdaxilə Anardan. Türkiyəli Vüsal. Zərbə mövqeyi axtarır. Zərbə ötürməklə başladılar. Qısı qapçı ayağını tutub. Türkiyəli toquşmada. Qalxır. Ramal. Xin. Alınmadı. Əksizun şansı olacaq mı Nazim? Yaxşı irəlidir. Rəqiblər onu təqib edirdi. Qapıdan zərbə alacaq. Rəhim. Anar. Murat. Vüsal araya girdi. Türkiyə zərbə şansı qapçı. Çox inamlı oynadı. Akşin. Raval zərbə indirə bilər. Tam istədi. Kim alınmadı. Qapıdan xeyli aralı keçdi qapçı. Ramala doğru. Ramala müdaxiləsi var idi. Nazim. Revaz zərbə mövqeyi axtarırdı. Həkim bildirir ki, kobudluq yoxdur. Davam etmək lazımdır. Son müdaxilə Anardan. Vüsal. Akşin zərbə. Qapçı. İcad. Zərbəsi alamadı. Qapıdan zərbə olacaq. İcad qapısını toxulma saxlamağı bacarır. Bütün zərbələri dəf etmək. Bacarır qapçı. Ramal. Əsgər. Anar. Şimdi daxiləsi var idi. Vüsal. Şimdi qaldı zərbə. Qapçı inamlı oynadı. Sən Nazim Kobud oynamışdı Vüsala doğru. Vüsala qarşı. Çıxırmə zərbəsi olacaq. Salın saytını görür qapçı. Topun arxasında Vüsal. Zərbə çərçivəyə düşə bilmədi. Sağ ol Türkiyə. Zərbə və gol. Bu tribünə dəyən top. Qapıdan keçsi. Gəlin qol təkrarını izləyək.
Hesab 2-1 olur. Fərq 1 enir. Bu gol Kobra komandasını əvəzləndirdi. Artıq oyunun da bitməyinə az qala. Əsgər Xəttən Pardik Baku komandası top oyuna daxil edəcək. Pardik Baku komandası 2, Kobra komandası 1. Künsuə zərbə olacaq. Kobra komandasının qapısı qarşısına Əsgər zərbə mövqeyi axtarır. Sal uzaqlaşdırdı Akçı. Birbaşa qapına düşündü, alamadı. Şər salda qaldı. Zərbə və gol! Sonra gələn gol. Hesab 2-2 olur. Sol özü irəlilədi. Topu qapıdan keçirdi. Gələn qol təkrar nə isə. Hesab 2-2 olur. Pardibako komandası 2, Kobra komandası 2. Həqiqətən də çox maraqlı oyun izləyir. Birincisə də qolsuz bərabərlik. İkinci sənin başlarına gələn 2 gol Pardibako komandasına. Və və oyunun sonlarında gələn 2 gol Kobra komandasından artıq hesab 2-2-di. Kartlar yenidən paylandı. Son dəqiqələr. Təxmini 1-2 dəqiqə var artıq oyunun bitməyinə. Hesab 2-2-di. Sağ. Fırma alamadı. Hakikaten Pardubaka komandası topu oyuna daxil edəcək. Ötürməklə başladılar. Akşin Boris. Zərbə qapçı inamlı oynadı. Türkiyə alamadı. Refa. Zərbə mövqeyi axtarırdı, alamadı. Əsgər. Zərbəsi Rəhim inamlı oynadı. Anar. Murad. Qapı qarşısına çevirmək istəyib. Üstəl uzaqlaşdırdı. Hakim oyunu bitirir. Kobra komandası 2. Pardibako komandası 2.